Sanksiyalar davam edir. Avropanın daha 6 ölkəsi Rusiyanın 100 diplomatını qovdu. Latviya Rusiyanın ölkədəki 2 konsulluğunu bağlayacaq. RIA Novosti xəbər verir ki, bu barədə Ukraynanın Xarici İşlər Nazirliyi məlumat yayib. Bundan başqa Rusiyanın 13 diplomatı Latviyadan çıxarılacaq. Digər Baltikyanı ölkə Estoniyanın Xarici İşlər Nazirliyi ilə bildirib ki, Rusiyanın 14 diplomatı persona non grata elan ediləcək. Bundan başqa Rusiyanın ölkələrdəki 2 konsulluğu bağlanacaq. Bununla da gün ərzində, tək bir gün ərzində 6 Avropa ölkəsindən çıxarılan Rusiya diplomatlarının sayı 100-ə çatıb. Görün ölkə diplomatik cəhətdən hansı girdapda yaşayır? Artıq ölkələrdə Rusiyanın konsulluqları və diplomatik korpuslarına inam və etibar qalmadığından onlar dalbadan persona non grata elan olunur və bu dünya tarixində belə diplomatiya tarixində belə qayda keçəcək hadisələrdən biridir. Bir gündə dünyanın ən döyü ölkələrindən birinin 100 diplomatı arzuolunmaz şəxs elanı olunaraq ölkələrdən qovulur.